Yenota oxşar 4 yırtıcı heyvan balalarını İsmayılı sakini Ramiz Fətəliyev həyətindəki tövlənin damında tutub. Pəyənin damından tapmışam, tövlənin damından. Heyvanları tökəndə gördüm cilti səsi gəlir. Yaxınlaşdım, gördüm ki, belə bir qəribə heyvandır. Bu yenotdur, yenot sortudur. Neçə dənə bala? Bu 4 dənə sağlam baladır. Ev sahibinin sözlərinə görə yırtıcı heyvan 100-ə yaxın toyuq cücəsini tələf edib. Heyvanın bir özəlliyi var ki, gecə saatlarında toyuq hininə hücum çəkərək toyuqların başını qoparıb qanlarını içir. Toyuğun qalan hissəsinə isə toxunmadan gedir. Anası da yağın ki, buralarda da hələ ki gəlib gözə görəmir. Nə qədər tələzat qururam, tapa bilmirəm. Ev sahibi heyvanın anasının da hücum edəcəyindən ehtiyat edir. Heyvan balalarını aidiyyatı qurumlara təhvil vermək istəyir. Gülgəz Mustafayeva, Əfqan Səlimov, İsmayıllı.